Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, Avpark yaşayış kompleksində. İki otağa düzəlmə mənzildir. Gördüyünüz bütün əşyalarla birlikdə satılır. Yerləşir 16 mərtəbəli yeni tikilmiş binanın 4-cü mərtəbəsində. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. Bura mənzilin dəhlizidir. Burada giriş qapısı yerləşir. Girişdən sağ tərəfdə mənzilin sanitar qovşağı. Həm sanitar qovşağın, həm dəhlizin döşəməsi stipolla təchiz olunub. Burada mənzilin mətbəxi yerləşir. Mətbəxin döşəməsi stipolla təchiz olunub. Bura mənzilin yataq otağıdır. Yataq otağının qarşısında açıq balkonu yerləşir. Mənzilin ümumi sahəsi 62 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəldilib, bütün əşyalarla birlikdə satılır. Qiymət 88 min manat. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.